Sözüm var. Ey millət oğlu, ey yiğit oğlan. Karşında dayanan bil ki halktır. Sənə güvenen, sen de ona güvenen. Eynsiz. Eyni qan axır bədəninizdən. Bu qan neçə yiğitlərin, neçə şəhidlərin, neçə qazilərin, torpaq ölən, torpaq uğrunda döyüşənlərin qanıdır. Həmin qandır o qan, o azadlıq qanıdır. Azərbaycanı dünyada tanıdan igid insanların qanıdır. Ey insan, çıxarma yadından heç zaman. Demək ki, getdilər, torpağı sadəcə fəth etdilər. Xeyr, deyil belə, onlar Azərbaycanı fəth etdilər. Sərhədlərimizi bərpa etdilər. Millətimizi dünyada tanıdıb, yenidən özünə qaytardılar. Budur millətin səsi. Bu adi bir döyüş değil. Bu adi bir vuruş değil. Bu olum ve ölüm mübarizəsinin savaşı idi. Çox xalqlar, çox millətlər itiribdir torpaqlarını. Susub dayanıblar. Amma susmadı mənim millətim. Susmadı mənim qeyrətli oğlanlarım. Susmadı mənim ölkəmin rəhbərləri. Çünki onlarda milli qürur var. Çünki onlarda Azərbaycan qanı var. Bu yiğitlərin qanı yoğrulubdur neçə əsr bundan əvvəl. Neçə döyüşlərdən keçibdir. Neçə silsilə yürüşlərdən keçibdir. Axan Kür çayı kimi, Alazan çayı kimi, Samur çayı kimi dəlisul oğlanlar yetişdiribdir. Torpağına yad ellilər, əl uzatsa əllərini kəsən qılınclar vardır. O qılıncları tutan oğlanlar vardır. Bəs oğlanların hesabına qazandıq biz Azərbaycanı. Yaşa ey Azərbaycan, yaşa. Dünya xəritəsində bir ulduz kimi parılda sən. Parıltısından məhv olsun düşmənlərin, kör olsun. Səni istəməyənlər bu dünyada yox olsun. Mənəm sənin oğlun, odur sənin oğlun. Bütün Azərbaycan oğlanları, Azərbaycan qızları, Azərbaycan bayrağı deyib sənin ətrafında birləşir. Budur birlik, budur yiğitlik. Yaşa Azərbaycan.